Çoxunuz qarpızın bu ziyanlarını ilk dəfə eşidəcəksiniz. Ekranı diqqətlicə izləyin. Qarpız xeyli insan tərəfindən sevilən və yay fəslinin ən çox yeyilən qidalarından biridir. Qarpız yemək adətən sağlamlıq üçün faydalı olsa da, bəzi hallarda və şərtlərdə müəyyən zərərləri və yan təsirləri ola bilər. Birazdan sizlərə qarpız yeməyin zərərləri və potensial yan təsirləri ilə bağlı geniş izahlar verəcəyəm. Siz bu videonu sona qədər izlədikdən sonra mənə çox sağ ol deyəcəksiniz. Qarpızın tərkibində A vitamini var. A vitamini göz sağlamlığı üçün vacibdir və immunitet sisteminin güclənməsində böyük rol oynayır. Tərkibində C vitamini olan qarpız həm də antioksidant xüsusiyyətlərə malikdir və yara sağalmasını gücləndirir. Qarpızın tərkibində həmçinin B vitamini də mövcuddur. B vitamini hormonların sintezində rol oynayır və yetərli miqdarda qəbul edilməsi enerji səviyyəsini artırır. Beyin funksiyası və ruh halının tənzimlənməsi üçün həmçinin hemoqlobin sintezində və protein metabolizmasında rol oynayır. Bəs hansı növ insanlar qarpız yeməməlidir? Qarpızın zərərləri nələrdən ibarətdir? 1. Şəkər və kalorinin artımı. Qarpız təbii şəkər, yəni fruktoza ilə zəngindir. Böyük miqdarda qarpız yemək, xüsusilə diabet və ya insulin müqaviməti olan insanlar üçün qan şəkərinin sürətlə yüksəlməsinə səbəb ola bilər. Şəkər tərkibi yüksək olan qarpız, kalorilərin artmasına da səbəb ola bilər ki, bu da artıq çəkiyə və piylənməyə səbəb olar. 2. Allergetik reaksiyalar. Bəzi insanlar qarpıza qarşı allergetik reaksiyalar göstərə bilər. Bu reaksiyalar adətən ağızda qaşıntı, dil və dodaqlarda şişmə, dərinin qabıq tökməsi, hətta anafilaktik şok kimi ciddi hallara səbəb ola bilər. 3. Həddindən artıq su və elektrolit balanssızlığı. Qarpız çox miqdarda su ehtiva edir və həddindən artıq miqdarda qarpız yemək bədənin su balansını poza bilər. Bu, xüsusilə böyrək funksiyaları zəif olan insanlarda elektrolit disbalansına və nəticədə ürək ritminin pozulmasına səbəb ola bilər. 4. Mədə, bağırsaq problemləri. Çox miqdarda qarpız yemək həddindən artıq lif və su səbəbi ilə mədə bağırsaq problemlərinə, o cümlədən qarında şişkinlik, qaz, diareya və həzm pozuntularına səbəb ola bilər. 5. Pestisidlər və kimyəvi reaksiyalar. Qarpızın yetişdirilməsində istifadə edilən pestisidlər və kimyəvi maddələr də sağlamlıq üçün zərərlidir. Bu maddələr qarpızın qabığında və hətta içində qalıq olaraq qala bilər ki, bu da uzun müddətli sağlamlıq problemlərinə səbəb ola bilər. Nəticə olaraq bunları deyə bilərəm ki, qarpız yeməyin zərərləri nadir hallarda olsa da, xüsusi şərtlərdə və həddindən artıq miqdarda qəbul edildikdə bəzi sağlamlıq problemlərinə səbəb ola bilər. Hər kəs üçün fərdi sağlamlıq şərtlərinə və ehtiyaclarına görə qarpızın miqdarı həddində olmalıdır. Sağlam qidalanma prinsiplərinə uyğun olaraq, hər hansısa bir qidanı orta miqdarda yemək bu zərərin qarşısını almaqda kömək edəcək. Kanalımıza abunə olub növbəti videolarımıza da nəzər salın. Bu videoları sizlərə yararlı olmaq və daha sağlam gələcək inşa etmək üçün hazırlayırıq. Növbəti videoda görüşmək ümidi ilə. Sağ olun.